Elbette İran Azərbaycanı İsrail üçün proksi kimi istifadə olunmaqda ittiham edir. Sizcə Azərbaycanın proksi olmaması üçün qırmızı xətlər hansılardır? Hörmətli həmvətənlər, əslində İranla Azərbaycanın problemi dərin. Yəni İsrailli İsrailsiz İranla Azərbaycanın arasında müəyyən bir maraqların toqquşması var. Ve Azerbaycan'ın müstəqil olduğu bu 30 ildən artıq dövrdə bütün zamanlarda bu olub. Baxmayaraq ki, müəyyən məqamlarda çalışıb hər ki, ölkənin rəhbərliyi ört bastır eləsin. Amma maraqların toqquşması var objektiv olaraq bu iki dövlətin arasında. Ve o cümlədən bir çoxu bu məsələlərin birbaşa İsraillə bağlı deyil. Yəni Azerbaycan Respublikasının İsraillə əlaqələrinin hansı səviyyədə olmağından asılı olmayaraq İranla müəyyən maraqlarımızın toqquşması var. Amma bunu etiraf eləmək lazımdır ki, İran hakimiyyəti Azərbaycanın İsraillə dərinləşən əməkdaşlığından, xüsusilə də İsraildə Azərbaycan səfirliyi açılmağından öz məqsədləri üçün maksimum su istifadə edə bildi. Yaxşı təbliğat qurub, Azərbaycanla gərginliyin səbəbinin güya Azərbaycanın İsraillə münasibətləri olduğunu tirajladı. Nəyə görə İran belə elədi? Azərbaycanla İran arasında soyuqluq olan kimi bizim hər zaman güvəndiyimiz güc ehtiyatı nə idi? Biz həmişə düşünürdük ki, bəs İranın daxilində 10 milyonlarla Azərbaycanlı yaşayır. Biz 2-ci Qarabağ savaşı günlərində görmüşdük ki, Ermənistana məsələn silah aparan konvoyun qarşısını Azərbaycanlılar necə kəsmişdi, necə Arazın sahilində gəlib Azərbaycana dəstəklərini ifadə eləmişdilər, necə milli ruh pərvaz eləmişdi Cənubi Azərbaycanda da. Və bunu Azərbaycan hakimiyyəti, Azərbaycan tərəfi özü üçün əlavə güc mənbəyi sayırdı bu qarşı durmada. İran da öz zəifi kimi başa düşürdü bunu ki, Azərbaycanla ciddi qarşı durmaya getsə, içərisindəki əhalinin əhəmiyyətli bir hissəsi Azərbaycanın simpatizanı olacaq. Azərbaycan Respublikasına qarşı İranın sərt tədbirlərinə qarşı çıxacaq. Ona görə də İran məqsədli şəkildə İsrail faktorunu qabardı. Nəyə görə bunu belə eləyir? Cənubu Azərbaycanlıları faktiki bu şəkildə şantaj eləyir. Onları sanki şantaj eləyir ki, siz öz vətəniniz Azərbaycan Respublikasını yox, sizin öz millətinizdən olan insanların qurduğu o dövləti yox, siz İsraili güya müdafiə edirsiniz onu müdafiə edəndə. Baxın, ona görə bu İran hakimiyyətinin öz maraqları üçün seçdiyi, onların marağına xidmət edən düzgün taktikadır. Və ona görə də güya Azərbaycan Respublikası ilə bütün problemlərin arxasında İsrail dururmuş kimi, xüsusən də İsraildə bizim səfirlik açmağımız dururmuş kimi bir təbliğat aparılır. Amma əslində belə olmadığını biz bilirik. Biz Ermənistan gedib tələsik kafanda konsulluq açanda İsraildə hələ səfirlik açmamışdı Azərbaycan. Ermənistanın deməli rəhbərliyi narahat olmuşdu bu Azərbaycan rəhbərliyinin İlham Əliyevin Zəngəzur ritorikasından. Ona ən kəskin reaksiya verənlərdən biri, birincisi İran rəhbərliyi olmuşdu. Zəngəzurla bağlı məsələlərə bu qədər sərt reaksiya vermişdi İran rəhbərliyi. O zaman hələ Azərbaycan İsraildə səfirliyi açmamışdı. Adi qaydada davam edirdi Azərbaycan İsrail əməkdaşlığı. Bunu ona görə xatırladıram ki, əslində İran-Azərbaycan gərginliyinin əsl səbəbi o deyil. Amma İran onu qabardır. Qabartmaqla iki məsələyə nail olmaq istəyir. Birini vurguladım. Cənubi Azərbaycanlılara imkan vermir ki, onlar Azərbaycan Respublikasını müdafiə eləsinlər. Baxın, bu qədər gərginlik oldu. Bu qədər gərginlik oldu. Amma Təbrizdə, Ərdəbildə, başqa Azərbaycanlıların kompakt yaşadığı, hətta milyonluq şəhərlərdə belə hər hansı bir aksiyalar keçirilə bilmədi. Ya Azərbaycan Respublikasına dəstək, ya İran hakimiyyətinin anti-Azərbaycan siyasətinə qarşı. Bilirsiniz, niyə mümkün olmadı? Çünki dövlət əlində olan informasiya resursu ilə elə bir total təbliğat apardı ki, güya onların Azərbaycan xalqı ilə heç bir işi yoxdur. Ancaq bütün mübarizəni aparırlar Azərbaycanda güya yerləşmiş İsrail qüvvələri ilə. Baxın, bax belə bir ona görə İranın bu maraqlarına uyğundur belə bir şirtmə təqdimat göstərmək. Və belə bir Azərbaycanın güya proksi bu
qarşı durmada İsrail tərəfdən iştirak etməsi ilə bağlı fikri öz xalqına təlqin eləməsi İrandakı azərbaycanlıları təksilah eləməkdən ötürüdür. İkinci məqsədi də var. İran axı özünü İslam dövləti elan edib və İslam dövlətləri təşkilatında aradakı 57 ölkə var. Orada müəyyən bir nüfus sahibidir İran hər halda. Yəni orada bir sıra İslam ölkələri var, müsəlman ölkələri var ki, onlarda da sual yaranır ki, necə olur axı bu İran qonşuluğunda olan, hətta məzhəb baxımından da çox yaxın olan Azərbaycanı yox Ermənistanı müdafiə edir. Deməli, sanki özlərinə alibi yaradırlar bu yolla, bu İsrail faktorunu qabartmaqdan ötürü, İsrail faktorunu qabartmaqla, sanki özlərinə bir alibi yaradırlar ki, güya onlar bu müsəlman Azərbaycanlılara qarşı deyirlər, onları qardaş bilirlər. Ancaq İsrailə görə belə eləyirlər. Kimi bir tavır alırlar. Cəmiyyətə belə təqdimat verirlər. Bəs bu şəraitdə Azərbaycan nə etməlidir? Azərbaycan bunun belə olmadığını faktlarla sübut eləməlidir. Azərbaycan hakimiyyətinin illər öncə bu mövzuda bir açıqlaması olmuşdu ki, illər öncə Azərbaycan hakimiyyəti bəyan eləmişdi ki, Azərbaycan heç bir üçüncü dövlətə öz ərazisindən İrana qarşı hansısa hərbi əməliyyatlara imkan verməyəcək. Mən hesab edirəm ki, bu düzgün yanaşmadır. Və Azərbaycan hakimiyyəti bunu təkrarlamaqdan çəkinməməlidir. O bizim xeyrimizədir. Çünki bu ilk növbədə İranın daxilindəki xalqların, ilk növbədə bizim toydaşlarımızın əlini qolunu açır. Onlara argument vermək lazımdır ki, heç də elə deyil ki, güya Azərbaycanda hansısa İsrail obyektləri var, nə bilim, bazaları var və güya siz ona qarşı mübarizə aparırsınız. Azərbaycan rəsmən deyir ki, belə bir şey yoxdur və ola bilməz. Bunu Azərbaycan hakimiyyəti israrla təbliğ eləməlidir. Azərbaycan hakimiyyəti bu barədə açıq danışmalıdır və deməlidir ki, belə bir məsələ yoxdur. İkincisi, indi son bir neçə həftənin ərzində artıq müəyyən bir normallaşma müşahidə olunur Azərbaycan-İran münasibətlərində. Səhv eləmirəmsə, cəmi bir 10 gün ərzində 3 dəfə danışıblar Azərbaycanın və İranın xarici işlər nazirləri. Bu məhz bizim dediyimizdir. Baxın, bu gərginlik daha pik həddində olanda Azərbaycanın da, İranın da kütləvi informasiya vasitələrində o qızışdırıcılar meydan sulayanda, məsuliyyətsiz adamlar var ki, Allah eləməsin, sabah bir savaş filan çıxsa heç bir şey yaramayacaqlar, qaçıb deməli meydanı tərk edəcəklər. Belə adamlar Azərbaycanda da var, İranda da var, başqa ölkələrdə də var. Bunlar qızışdırırdılar. Sanki bu söz qarşı durması hətta keçsin hərbi qarşı durmaya. Bax, həmin o zaman biz dedik ki, olmaz. Bizim Azərbaycanın milli maraqlarına uyğun deyil ki, kifayət qədər böyük bir dövlət olan qonşuluğundakı Azərbaycanlarla bu savaş ritorikası qızışdırılsın. Əlbəttə, biz onun da fərqindəyik və dərhal da cavabını veririk ki, bir sonra hallarda, əksər hallarda İran tərəfindən bu qızışdırıcı bəyanatlar gəlirdi. Amma hətta belə olsa da belə, Azərbaycan tərəfindən də adını politolog, siyasətçi və s. qoyub benzin tökmək lazım deyil bu işə. Biraz məsuliyyətli olmaq lazımdır. Bircə təsəvvür eləməyə çalışmaq lazımdır ki, Azərbaycanla İran arasında gerçək hərbi qarşı durma olsa, bu millət üçün bu hansı faciələr yaşadar? Bircə onu düşünün siz ki, Allah eləməsin, inşallah ki, olmaz heç zamanda. Amma belə bir hərbi qarşı durma məhz həm İranda, həm Azərbaycanda Azərbaycanlıların özünü təlaşətə sövq edir. Çünki axı qarşı tərəfdə də, belə deyək, Azərbaycanın sərhədində o tərəfində də Azərbaycanlılardır. Və belə bir qarşı durmanın şiddətlənməsi həm İranda, həm Azərbaycanda kimə ən çox zərbə vurar Azərbaycanlılara? Bunun məsuliyyətini hamı başa düşməlidir. Yəni, bu o demək deyil, biz İrandan gələn təhdidlərin qarşısında susaq. Susmayaq, adekvat cavab verək. Amma üstəlik bir də üstünə qoyub cavab verməyək. Bax, söhbət bundan gedir. Ona görə hesab edirəm ki, növbəti bir bizim vəzifəmiz də ondan ibarət olmalıdır ki, bu dövlətlər arası münasibətlərin gərginliyin səngiməsinə artıq keçmək lazımdır. Mən bilmirəm indi xarici işlər nazirləri nələr danışırlar. Amma bir halda ki artıq danışırlar və razılığa gəlirlər ki, gərginliyi yavaş-yavaş götürsünlər. Məncə o barədə də razılığa gəlsinlər ki, bu hər iki ölkədə bu belə deyək kimsəsiz Azərbaycanlıların başında çatlamasın bu çanaq.
Azərbaycan Respublikası da İrana görə çoxlu sayda insanları həbs eləyir. İran da Azərbaycana görə yenə Azərbaycanlıları həbs eləyir. Deməli, sərhədin hər iki tərəfində Azərbaycanlılar kütləvi şəkildə həbs olunurlar. Bundan da dayanmaq lazımdır. Yəni, qarşılıqlı addımlar bunu da əhatə edəməlidir. Azərbaycan hakimiyyəti də həbs elədiyi adamların içində diqqətlə yanaşmalıdır. Konkret cinayət törətməyən insanlar azad edilməlidir. O cümlədən İrandan da eyni addımların atılması tələb olunmalıdır. Yəni bizim Cənubi Azərbaycan barədə ritorikamız Cənubi Azərbaycanlıları belə deyək ağ günə çıxarmır hələ ki, amma biraz da onların üzərində baskını artırmasın. Baxın, indi biz hal-hazırda o dövrü yaşayırıq. Hal-hazırda biz o dövrü yaşayırıq. Ona görə də İranda yaşayan Azərbaycanlılar bu ağır zamanda heç yerdə özlərini ifadə edə bilmirlər, səslərini çıxara bilmirlər. Çünki onların üzərində zülüm 1-2 artıb. Yəni biz o obrazı desək, qaş düzəldən deyildik, gözü də vurub çıxarmışıq. Zəhmət olmasa, indi hökumət heç olmasa öz səhvlərini düzəltsin, münasibətlər tənzimlənsin. Əlbəttə ziddiyyətlər qalacaq, ziddiyyətlərin köklü səbəbləri var. Biz də öz milli maraqlarımızı müdafiə edək, dövlətimizi gücləndirək, milli maraqlarımızdan heç bir addım da geriyə atmayaq, heç bir qeyri-qanun tələbi yerinə yetirməyək, amma həm də qızışdırıcılıqla da məşğul olmayaq.